üzrxahlıq etsin sənə görə, nə yaxın olacaq, xilas etsin səni, nə rüşvət verə biləcəksən, nə tanış tapacaqsan, hər kəs tək qalacaq, necə əvvəl xəlq olunubsa, sonra görəcəksən ki, tərəzi qurulur və heç də zinət üçün qurulmur, bəzək üçün qurulmur, nəsə bir şuar deyil, əksinə Rəbbinin qanunu icra etmək üçündür. وَوْدِعَ الْمَوَازِينُ الْقِسْطِ لِيَوْمِ الْقِيَامَةِ فَلَا تُظْلَمُ نَفْسٌ شَيْئًا. Qiyamət günü ədalət tərəzisi qurulacaq və ədalət tərəziləri qurulacaq. Heç bir nəfsə, heç bir şeydə zülm olunmayacaq. Və deyiləcək sənə ki, irəli keç. İrəli çıx. Axtaracaqsan, özün üçün üzrlər, necə dünyada axtarırdın? Deyə bilməyəcəksən, məşğul idim. Deyə bilməyəcəksən, niyyətləndim, amma etmədim, edə bilmədim. Deyə bilməyəcəksən ki, zənn etdim ki, yox, əksinə, bir carçının səsi deyəcək, ثُمَّ إِنَّكُمْ يَوْمَ الْقِيَامَةِ عِنْدَ رَبِّكُمْ تَخْتَصِمُونَ. Sonra siz qiyamət günü Rəbbinizin önündə çəkişəcəksiniz. Yəni, düşmənlərinizlə ədavət apardığınız insanlarla mübahisə edəcəksiniz. Bəli, ədavət qaldırılacaq şikayəti Allah Teala'ya. Zülümlər ərz olunacaq. Məzlumların haqqı tələb olunacaq. Üzürlər, bəhanələr bükülüb atılacaq bir kənara. Sonra qovluq açılacaq və birinci işə baxılacaq, ömrün işinə. Hara getmisən bu ömürlə? Nədə tələf etmisən? Cavanlığın hanı? Nə etmisən günlərinlə, saatlarınla? Qulun ayağı tərpənməyəcək. Rəbbinin önündən, necə Peyğəmbərin deyib, sallallahu aleyhi və səlləm, qiyamət günü üzülməyəcək qulun ayağı Rəbbinin önündən, soruşulmayınca ondan, ömründən nədə tükədib? Cavanlığından, malından, elmindən, sonra qovluğun içinə qırmızı bir vərəq qoyulacaq. Bəli, sənin vərəqindir. Ünvanı da namaz olacaq. Deyiləcək, bu hesabın iç qapısıdır. İnnə əvvəli mə yuhasəbu bihil abd. Yevməl qiyaməti salə. Qul, qiyamət günü ən birinci hesaba çəkiləcəyi namazı olacaq. Və bundan sonra ömrün saatları ərz olunacaq. Və zənn edəcək insan ki, bitdi, qurtardı, hökm olundu. Xeyr. Əksinə bir kəlmə o məclisi sarsıdacaq. Xəyallara möhür vuracaq. Kəllə ləmmə yaqdı mə əməra. Əsla ona əmr olunanı yerinə yetirməyib. Əsla elə bilmə ki, düşündüyün kimi olacaq. Hələ də qovluq əskiyi var onda. Ömrün həyatında naqisliyi var, nöqsan var. Sonra ikinci məsələyə baxılacaq. Gizlin, sirr olan məsələ. Çıxarılacaq o qovluqdan. Dediklərin, etdiklərin demisən, heç kim məni görmür. Heç kimin xəbəri yoxdur. Lakin o məhkəmədə şahidlər olacaq, hansı ki, yatmayıb heç vaxt. Yoxlamayıb, mürgüləməyib. Kitab, əməl dəftərin şahidin olacaq. وَوُدِيَ الْكِتَابِ. Kitab qoyulacaq. O kitab ki, nə kiçik, nə böyük, heç nəyi bıraxmayıb. Hamısı yazılıb orada. Sayılıb. Mələklər, hansılar ki yazırdılar. Mələklər hansılar ki qoruyurdular. وَاِنَّ عَلَيْكُمْ لَحَافِظِينَ. Üzərinizdə qoruyan mələklər var və ya qoruyanlar var.